Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakı şəhərinin Sabuncu rayonunda ümumi sahəsi 100 m olan bir mərtəbəli 3 otaqlı evin yanar konstruksiyaları 80 m sahədə yanıb. Fövqəladə Hallar Nazirliyindən Milaza ildirilib ki, evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.